Əziz valideynlər, bildiyiniz kimi övladlarımızın inkişafının və uğrunun təməlində həm də maliyyə savadlığı durur. Əhalinin maliyyə savadlığının artırılması istiqamətində Azərbaycan Respublikasının Mərkəzi Bankı mütəmadi olaraq müxtəlif hədəf qrupları, o cümlədən uşaqlar üçün fərqli tədbirlər həyata keçirir. Maliyyə savadlığı saymaq, hesablamaq, seçim etmək, qənaətli davranmaq və bu kimi maliyyə biliklərinin bir növrəsinin kiçik yaşlarından qoyulmasına kömək edir. Bunun üçün uşaqları maliyyə qərarlarının verilməsinə cəlb etmək olduqca vacibdir. Bu məqsədlə biz, Aytən Hacıyeva və Nəzir Nəlizadə, övladlarınız üçün Uşaqlar və Pullar adlı maraqlı və faydalı onlayn kurs hazırlamışıq. Bu kursda biz pulların yaranma səbəbləri və Azərbaycan Respublikasının milli pulları haqqında bəhs edəcəyik. Pulumuzu faydalı şəkildə necə xərcləyik? Arzularımıza necə çataq? Pulumuzu necə idarə edək? Pullarımızı tələlərdən necə qoruyaq? Pulumuzu necə artıra bilərik? Pullarımıza qaçmağı necə öyrədək? Pulumuzdan necə pul qazana bilərik? Pullar bizi necə qoruyur? Gələcəyimizin qayğısını necə qalaq? Pulu necə borc alaq suallarına birlikdə cavab tapacaq. Biz çalışmışıq ki, kursu çox rahat və sadə dildə izah edək. İnanırıq ki, bu kurs uşaqlarınıza gələcəkdə müstəqil maliyyə qərarları vermək üçün möhkəm təməl yaradacaqdır. Hər mövzunun sonunda uşaqların əldə etdikləri bilikləri yoxlamaq məqsədi ilə maraqlı suallar hazırlamışıq. Bu kurs özünə təhsil prinsipinə əsaslanır. Başqa sözlə, uşağınız müəllimdən və kursun digər iştirakçılarından asılı deyil. Siz istənilən vaxt, istənilən yerdən kursa qoşulub resurslardan faydalana bilərsiniz. Xüsusilə qeyd etmək istərdik ki, bütün tədris prosesi ödənişsizdir. Kursun bitməsi üçün son tarix yoxdur. Bununla belə biz tövsiyə edirik ki, siz övladlarınızın kursu ən gec bir ay ərzində başa çatdırmalarına dəstək olasınız. Kursu uğurla bitirən iştirakçılara xüsusi sertifikat və hədiyyələr veriləcəkdir. Sizə uğurlar!